Bura Bakının aşağı Güzdəy qəsəbəsidir. Daha dəqiqliklə desəm, qəsəbənin ikinci quşçuluq masividir. Masivin problemi nə birdir, nə də ki iki. Bizi görən masiv sakinləri başladılar onları narahat edən problemləri bir-bir sadalamağa. Sadaladıqları isə artıq problem olmaqdan çıxaraq bir növ həyat tərzlərinə çevrilib. Aşağı Güzdəydə üz aşağı uzandıqca uzanan problemlərdən bir-bir danışacağım. Amma ilk olarak onu deyim ki, masivin girişinde bizi asfaltlanmış təmirli yol karşıladı. İnsafən yeni təmirdən çıxmış yol bütün standartlara cevap verir. Amma əsil problem bu yol bitəndən sonra başlayır. 30 metrdən sonra palçığın daş kəsəyin zibilin əlindən tərpənmək müşkülə çevrilir. Bu hal xüsusilə məktəblilərə daha çox narahatlıq yaradır. Mən nəvələrim o yandan, gölün yanından o dikin başına məktəbə gedirlər ayaqlarından. Yəni uşaqlarımız əziyyət çəkir, uzun qıçla məktəbə gedir, anası çıxardı əlində gətirir, yenə də qaytarıya aparır, geyindirib gətirir. Belə şey olmaz axı. Şebon tökmüşük, beton daşlar tökmüşük, asfalt qırıqları, nə əlimizə nə keçir, boğazımızdan kəsirik, uşağın boğazından kəsirik, hamısını bu palçıqallığa veririk. Bu gördükləriniz hələ problemin bir qismidir. Çəkiliş aparanda onu da öyrəndik ki, masiv sakini 74 yaşlı Vaqif kişi hər gün evindən çıxanda az qala o dünyanı görüb gəlir. Evin düz yaxınlığından axan çirkab suları üçün olan kanaldan o biri yana keçmək üçün öz hesabına kiçik körpü belə salıb. Vay o gündən ki, yağış yağsın. Bu ərazi suyun altında qalır ki, ən yaxşı halda özünü kanala düşmüş görürsən. Ən pisini isə yəqin ki, təsəvvür etdiniz. Bunun iyisindən burada durulaşdır, malqaradır, nədir, kəsirlər, hamısını buraya bırakırlar. İndi birazdan sonra sən bunu özümüz düzeltmişiz. Uşağı keçid də, evə keçid olsun, bala. Bəs buradan yıxılmırsınız? Elə uşaq o günüsü buraya düşmüşdü. Nə günlə çıxartmış uşağı? İndi isə hazır olun. Az sonra işləyəcəkləriniz sizi əməlli təcrübləndirəcək. Vaxtilə torpaq alıb ev tikən sakinlər heç öz bələdiyyə sədrlərini belə tanımırlar. Bələdiyyə mən tanımıram kimdir? Necə yəni tanımırsınız? Bilmirik də kimdir? Qapısı yetmişəm mən, kəsən yemişəm. Bak kəsən yemişəm qapısına, kağız almada, kommunal ödənişlə bağlı. Yoxdur yəni, bilmirik kimdir? Bilmirəm, kişidir bu, qadındır, cavandır, qocadır, bilmirik kimdir bu? Sakinləri dinlədikdən sonra biz də birbaşa yollanırıq aşağı Güzdəy bələdiyyəsinə. İş saat olmasına baxmayaraq rəsimlərdən heç kimi tapa bilmədik. Bələdiyyə sədrinin köməkçisi bizə sədr müavininin nömrəsini verərək əlaqə saxlamağımızı bildirdi. Vaxt itirmədən Güzdəy bələdiyyə sədrinin müavini Babək Xəlilova zəng vurduq. Babək müəllim ilk ondan sözə başladı ki, sakinlər sədri çox yaxşı tanıyır. Ən azından hər gün olmasa da gün aşırı sədr ərazidə olur. O ki qaldı quşçuluq massivinin əsas probleminə. İkinci quşçuluq massivinlə bağlı Azərbaycan Dövlət Yol Nəqliyyatı Agentliyi oranın planında salınıbdır. Planında salınıb, ora asfalt çəkilməlidir. Yəni sadəcə olaraq Azərəftoyol gedişdirir. Onu da qeyd edim ki, məhəllə daxili yolların bərpası və ya yenidən salınması birbaşa yerli qurumlar tərəfindən həyata keçirilir. Yəni, bura Avtomobil Yolları Dövlət Agentliyinin heç bir aidiyyatı yoxdur. Amma yenə də agentliyin mətbuat xidməti ilə əlaqə saxladıq. Anar Nəcəflinin cavabı çox aydın və konkret oldu. Məlumat üçün bildirim ki, hal-hazırda həmin ərazinə bağlı agentin hər hansı bir layihəsi yoxdur. Ümumiyyətlə, söz gedən qəsəbə daxil ərazilər agentin balansında olmadığından görə yalnız investisiya proqramı çərçivəsində tərəfimizdən təmin olunur və investisiya proqramına daxil edilərsə, təbii ki, tərəfimizdən həmin ərazinin təmir işləri icra olunacaq. Odur ki, yenidən aşağı Güzdəyə qayıdırıq. Təəssüf ki, bizi gördüyünüz yenə də bu boş bələdiyyə binası qarşıladı. Baxmayaraq ki, yenə də iş günü və iş saatı idi. Məsələyə daha üst qurum olan Abşeron rayon icra hakimiyyətindən cavab axtarmağa çalışdıq. İcra hakimiyyətindən sorğumuza cavab olaraq bildirildi ki, digər qəsəbələr kimi aşağı Güzdəy qəsəbəsindəki daxili küçələrin abadlaşdırılması rayon icra hakimiyyətinin və yerli bələdiyyələrin nəzarətindədir. Ötən il ərzində qəsəbənin 21 küçəsi abadlaşdırılıb. Konkret şikayətin olduğu aşağı Güzdəy qəsəbəsi ərazisindəki Seyid Əzim Şirvani küçəsinə gəldikdə isə ötən il ərzində əraziyə 20 yük maşını həcmində çınqıl daş tökülüb. Növbəti də
dəfə çınqıl tökülməsi nəzərdə tutulsa da, buna quşçuluq massivində yaşayan sakinlər qəti etiraz ediblər və çınqılın tökülməsinin qarşısını alaraq asfalt örtüyü döşənməsini tələb ediblər. Hazırda Aşağı Güzdəy bələdiyyəsinin mövcud büdcəsi əraziyə asfalt örtüyünün çəkilməsinə imkan vermir. Buna baxmayaraq cari ilin yanvarın 31-i Seyid Əzim Şirvani küçəsinə qəsəbə bələdiyyəsi tərəfindən daha 2 maşın çınqıl daş tökülüb və həmçinin ərazinin tam abadlaşdırılması üçün Abşeron rayon icra hakimiyyəti tərəfindən adiyyatı qurumlara təkliflər təqdim edilib.